Deməli yoldaşlar, Paint biz bilirik ki, hansı şirkətindir? Microsoft şirkətindir və sadə bir grafiki redaktordur. Biz Paint proqramını necə aktivləşdirə bilərik? Əvvəlcə mən onu sizə göstərim. Biz bilirik ki, Paint proqramı standart bir proqramdır. Ona görə biz onu yükləmək üçün Start menüsü, All Programs, ondan sonra Accessories. Burada Paint'ə daxil ola bilərik ki, biz Paint proqramını yükləyək. Paint proqramını yükləyək. Paint sadə grafiki redaktordur. Bundan başqa biz Paint'i necə yükləyə bilərik? Burada Start menüsünde axtarış yerində Paint yazaraq axtarıb Enter'ye mouse'la klikləyərək aça bilərik. Həmçinin Windows R eləyib RAM proqramını açıb. RAM proqramı özü də standart proqramdır. MS Paint deyib. OK vursaz, yenə də Paint proqramını yükləmiş olasınız. Yenə də Paint proqramını yükləmiş olasınız. Deməli, mən istəyirəm birinci sizə bu Paint proqramının ümumi pəncərəsi haqqında danışım, ondan sonra komandaları haqqında da danışarıq. Deməli, Paint proqramının hansı hissələri var pəncərənin? Deməli, pəncərənin başlıq sətri var, yoldaşlar. Necə ki, Windows Explorer pəncərəsini öyrənirdik. Pəncərənin başlıq sətri var. Pəncərənin başlıq sətrinin sağ tərəfində pəncərəni X close eləmək üçün, yəni pəncərəni bağlamaq üçün düymə var. Minimize, taskbara yığmaq üçün düymə var. Bir dənə də dörd bucaq var, yəni kvadratdır bu. Maximize düyməsidir, yəni biz buna vuranda bütöv ekran eləyir. Bütöv ekran olanda da yəqin ki, müşahidə edə bilirsiniz, bu 2-4 bucaq formasını alır. Onun da adı Restore Down. Yəni ki, biz bu pəncərəni bu qaydada tutaq ki, kiçik eləyib, maximize eləsin, bütöv ekran eləyir. Təzədən bu düyməni vurub geriyə, əvvəlki ölçüyə bərpa eləyə bilər. Yəni o 2-4 bıcağın adı Restore Down-dur. Əvvəlki ölçüyə bərpa etdi. Həmin pəncərəni deməli idarə edən düymələrin altında bir dənə kömək pəncərəsi qoyublar. Qısa yolu F1-dir. Bu düyməyə klikləməklə qısa yol deməli qısa yol F1 olan bu pəncərəni aça bilərsiniz. Biz buna demişdik kömək pəncərəsi və ya sorğu sisteminin pəncərəsi adlanır. Deməli, sol tərəfdə burada Paint-in belə deyək, piktoqramı yerləşir. Bu düyməyə vursaz, burada açılan komandaları müşahidə edə bilərik. Deməli, burada Restore var, yəni əvvəlki ölçüyə bərpa et. Move var, pəncərənin yerini dəyişdirmək üçündür. Size, pəncərənin ölçüləri dəyişdirmək üçündür. Minimize, taskbara yığmaq üçündür. Maximize, pəncərəni bütöv ekran boyu açmaq üçündür. Bir də Close Alt F4 düyməsidir. Bu düymənin komandasını da oraya yerləşdirib. Ondan sonra bunun üzərində, həmin piktoqramın sağında cəlb müraciət paneli yerləşir. Bu digər, misal Windows Explorer-də yoxud, indi biz Word, Excel, PowerPoint falan o tip proqramlar çizəndə orada da müşahidə edəsiniz ki, burada cəlb müraciət paneli var. Cəlb müraciət panelində deməli hal-hazırda hansı əmrlər yerləşib. Undo əmri var. Bildiyimiz kimi bu əmrin qısa yolu Ctrl-Z idi. Yəni sonuncu əməliyyatı ləğv eləyir. Sonra onun yanında yerləşir Redo. Qısa yolu Ctrl-Y-dı. Ləğv olunmuş əməliyyatı bərpa eləyir. Və burada Save. Yəni elədiyimiz dəyişiklikləri yaddaşa vermək üçün olan düymə var. Qısa yolu Ctrl-S-dir. Bundan əlavə bu 3 əmrin yanında, yəni bu cəlb müraciət panelinin yanında bir dənə belə bir düymə qoyublar. Hansı ki, cəlb müraciət panelini fərqləşdirmək üçün istifadə olunur. Yəni üzərində dəyişikliklər aparmaq üçün istifadə olunur. Deməli burada görürsünüz Save, Undo və Redo. Bu əmrlər seçilibdir. Yəni biz bunları bunun üzərində müşahidə edə bilirik. Misal üçün mən burdan New əmrində bu cəlb müraciət panelinə yerləşdirə bilərim. Hal-hazırda görürsünüz Ctrl-N New əmrini bu cəlb müraciət panelinə yerləşdirmiş oldum. Yenidən həmin əmri sıxaraq onu oradan ləğv edə bilərəm. Yəni deməyim odur ki, biz bu hissədən və bu hissədən bu cəlb müraciət panelinin üzərinə əmrləri yerləşdirə bilərik. Daha sonra burada aşağıda 2 dənə komanda var. Əvvəlcə bundan danışım. Minimize the ribbon. Ribbon yoldaşlar length adlanır. Length dediyimiz şey nədir? Length dediyimiz şey, mən indi onu snipping toolla sizin üçün çəkim. Length yoldaşlar budur. Length budur. Buna biz length deyirik. Ribbon dediyimiz şey budur. Length. Bu lenti gizlədə bilərik biz buradakı kanun. Minimize ribbon, yəni minimallaşdıra bilərik. Bu lenti biz bu qaydada gizlədə bilərik. Yəni minimallaşdıra bilərik və ya bu düymə ilə yenidən bərpa eləyə bilərik. Həmçinin
burada biz yazıb ki show below the ribbon, yəni bu cəld müraciət panelini deməli lentin aşağısına yerləşdirə bilərik. Bax müşahidə elədiniz, gəldi düşdü aşağıya. Eyni zamanda burada həmin komandanı icra eləyərək biz onu yuxarıya show above the ribbon deyib əvvəlki yerinə qaytara bilərik. Daha sonra burada yoldaşlar, deməli lenti bildiniz. Lentin üzərində nələr var? Home və view yazılır. Buna biz tab deyirik. Yəni var burada home tabı, var burada view lent tabı. Home lent tabı, view lent tabı. Həmçinin burada bir file menyusu yerləşib. Bir də bunu demək istəyirəm ki, susmaya görə açılmış bu paint sənədinin bu hissəsində proqramın adı və susmaya görə təyin olunan ad verilib, untitled yazılıb. Yəni susmaya görə təyin olunub. Bu Word-də misal üçün açanda document 1 yazır, həm Excel-də book 1 yazır və s. Deməli bu haqda hələlik belə. İndi keçək komandalarına. Komandalarına birinci başlayaq burada nədən? Birinci başlayaq burada file menyusundan. Deməli file menyusunda nələr var? Yoldaşlar, new əmri ilə biz yeni paint pəncərəsi aça bilərik ya da yeni təsvir yaratmaq üçün istifadə edə bilərik. Open əmri ilə biz əvvəlcədən kompüterimizdə olan hər hansı qrafik informasiyaları paint ilə aça bilərik. Save yaddaşa vermək üçün istifadə olunur. Elədiyimiz dəyişiklikləri, şəkili kompüterin yaddaşında saxlamaq üçün istifadə olunur. Daha sonra save as var. Bu save as ilə biz bu şəkilin yerini, adını və tipini dəyişdirə bilərik. Görürsünüz, müxtəlif tiplərdə yaddaşa vermək mümkündür. Yəni, fərqli yadda saxladı. Sonra burada var print. Print nədir? Bu, yaratdığımız təsviri çap eləyə bilərik. Çap eləyə bilərik. Ondan sonra burada from scanner or camera var. Yəni, biz scan olunmuş və ya kameradan gələn informasiyanı burada print proqramında aça bilərik. Send in email, yəni buradakı təsviri biz e-mail ilə göndərə bilərik, elektron postla. Sonra set as desktop background ilə yaratdığımız təsviri ekranın arxa fonuna təyin edə bilərik. Daha sonra, misal, gəlin burada bir şey çəkək belə. Aha. Burada da görürsünüz ki, o fill, tile və center bizə təklif edir ki, bu üç qaydadan birində ekranın arxa fonuna təyin edəmək olar. Bu propertizdan biz deməli yaratdığımız təsvirin parametrlərinə, xüsusiyyətlərinə baxa bilərik. Misal üçün bu düyməyə vursaq, belə bir pəncərə açır. Burada hal-hazır ki, bu yaratdığımız təsvir haqqında bizə məlumatları təklif edir. Daha sonra aşağıda About Paint var. Paint proqramı haqqında məlumat vermək üçündür. Və Exit var. Bu Exit də nə üçündür? Proqramdan çıxış əmridir. Proqramdan çıxış əmri. İndi yoldaşlar, gəlirik bu hissəyə. Burada Home Lent tabında ilk burada müşahidə edirsiniz. Paste əmri var, Cut əmri var, Copy əmri var və altda Clipboard yazıb. Yoldaşlar, bu Clipboard dediyimiz şey mübadilə buferidir və bu mübadilə buferi görürsünüz 3 dənə əmri özündə saxlayır. Biz deməli, bura nə deyəcək? Deyəcək Home Lent tabının Clipboard Lent qrupu və o qrupun içində olan komandalar var və bu komandalar bizə tanışdır. Mən nə edəcəm? Mən kompüterin yaddaşında əvvəlcədən olan bir şəkili open deyirəm və buradan bir dənə tutaq ki, bu şəkili open deyirəm. Əvvəlki şəkili istəmirəm. Bu şəkili mən açdıq. Əvvəlcədən mövcud şəkili açdıq. Eləmək istəyirəm. Burada cut və copy əmrini tətbiq eləmək istəyirəm. Baxaq görə burada nə var? Deməli, biz bu hal-hazırda niyə pasidir? Çünki hər hansı bir fragmenti seçməmişik. Gəlin, müəyyən bir fragmenti select komandası ilə seçək. Ondan sonra cut copy əmrlərini icra eləyək. Misal üçün, select deyirəm. Bu hissəni bu qaydada seçib. Daha sonra həmin yerdə baxsaz, həmin bu yerdə üçün əmrlər aktiv duruma gəlir. Mən cut deyəcəm. Və qısa yolu Ctrl-X cut dedim. Cut bizə əvvəlcədən məlum idi zaten. Cut deyəndə onu əvvəlki yerində saxlamaq. Yerini dəyişim. Cut dedim, götürdüm. Paste dedim. O fragmenti gətirdi bizim üçün. Yəni, kəsdi oradan. Cut kəsməkdir. Kəsdi oradan, gətirdi bura. Cut bu cür işləyir. Təzədən Ctrl-Z, bir dənə də Ctrl-Z undo, yəni ləğv edirəm əməliyyatları. Həmin yeri seçirəm. Və bu dəfə copy əmrini icra edirəm. Copy əmrini icra eləyəndə o əvvəlki yerində qalır, gördüyünüz kimi. Və mən paste əmrini icra eləsəm,
paste desem, o kopyaladığı yeri yenə gətirir, amma əvvəlki yerində də qalmış durumdadır. Zaten ki, cut-dan copy-ın da fərqi bundadır. Və yeri gəlmişdən, cut əmrin qısayılı Ctrl-X-dir, copy Ctrl-C-dir, paste də bizdə Ctrl-V-dir, yapışdır əmrin. Burada paste-in altında bir bazı düymə var. Bu paste yeni yapışdırdı, bir də paste from var. Yəni ki, paste from-dan sən komputerin yaddaşında olan hansısa şəkli birbaşa bura yapışdıra bilərsin. Hansısa şəkli gördünüz, komputerin yaddaşından mən bir şəkli bura birbaşa yapışdırmış oldum. Belə, yəni bu əmrlər bizə tanış idi. Gəldik bu hissəyə, bu select dediyimiz yerdə, yoldaşlar, select dediyimiz yerdə biz gördük ki, müəyyən bir yeri kəsmək mümkündür. Kəsmək deyəndə seçmək mümkündür. Bu select-in altında olan alt komandalara baxaq, görək burada nələr var. Burada biz görürük ki, bu bizə biri var düz bıçaqlı kimi seçsin. Baxın, düz bıçaqlı kimi. Hətta seçəndən sonra bunu hərəkət də elətdirmək olur, seçəndən sonra. Bir də var, deməli, bəlkə mən düz bıçaqlı kimi seçməyəcəm. Ona görə bizə belə bir seçim veriblər. Bu seçimlə biz düz bıçaqlı kimi seçməyə də bilərik. Yəni, bu qaydada seçə bilərik. Baxın, belə bir fragment götürdüm. Və mən bu fragmenti hərəkət elətdirəm. Yəni, düz uzaqlı qaydada seçmədi, fərqli qaydada seçdi. Yəni, qırıq-qırıq xətlərlə deyək. Sonra burada select all var, bütün təsviri seçmək üçündür. Yəni, delete vursan siləcək, belə deyək, delete vurdunsa siləcək, bütün təsviri seçmək üçündür. Ondan sonra invert selection var. Bu, yadınızdadsa bizdə Windows 7-nin, deməli, Windows Explorer proqram pəncərəsini öyrənəndə də bizdə bu komanda var idi. Seçilənlərlə seçilməyənlərin yerini dəyişdirmək üçündür. Yəni, biz müəyyən bu fragmenti seçib, deyək ki, invert selection desək, yəni həmin seçdiyim yerdən başqa yerdə qalan digər yerləri seçir. Delete vuranda, deməli, o hissələri belə deyək, seçilənlər mən seçilməyənlərin yerini dəyişdirmiş oldu ki, mən delete vuranda əvvəlcə buranı seçmişdim, invert elədim, buranı saxladı, getdi, o biri tərəfləri seçdi və delete vurduğuma görə də o bu təsviri burada bizim üçün saxladı. Sonra yoldaşlar, burada delete əmri var. Bu delete əmri nə üçündür? Elə seçilmiş fragmenti, deyəlim ki, bizə dəqiqə bunu düzəldək. Buradan düz ucaqlayıb. Mən bu hissəni seçirəm. Buradan delete komandasıyla, delete komandasıyla həmin fragmenti silə bilərəm. Bu da belə. Sonra burada, yoldaşlar, transparent selection var. Bunu mən, deməli, izah eləmək üçün əvvəlcədən burada bu qaydada bir təsvir çəkmişəm. Gəlin bunun fərqinə varaq ki, bu nə iş görür? Deməli, mən gəlirəm, burada düz bıçaqlı qaydada bu fragmenti seçirəm və bu fragmenti hərəkət elətdirirəm bu ulduzun üzərinə. Siz fikir verin, ulduzun çatmamış, belə deyək də, mən bu qarşıdan belə bir boş yerdə saxladım ki, müşahidə eləyəm də. Çatmadan bunun üzərinə gətirəndə görürsünüz, örtür onun üzərini keçir-gedir. Örtür keçir-gedir. İndi mən bunu dəyişdirəm. Transparent selection deyirəm. Və indi müşahidə edək. Bu qaydada gələndə üzərində, yəni tam örtüb keçmir də. Yəni, ulduzu da görə bilirik. Başa düşdünüz, uşaqlar. Bir nəfər əldə isə kifayət edək. Fərqi başa düşdünüz burada. Və üçün keçib gedir. Mənim o fərqi necə elədiyinizi bir də göstərə bilərsiniz, əmət olun. Baba, seçirəm obyekti. Burada select-in altında transparent selection var. Bu seçilibsə, bu qaydada üstündən keçib gedir yəni. Örtmür onu, görürsünüz, örtmür. Amma mən bunu yığışdırsam, onun üzərindən keçəndə örtür onu. Örtür onu. Yaxşı olar ki, transparent eləyək ki, bu qaydada keçib gedir. Yəni, bu komandanın funksiyası budur. Transparent eləyir də. Azərbaycanca bilmirəm nə deyilir. Yalnız ağ rəngdə eləyir onu. Necə? Yox, arxa fon fərqi yoxdur onu. Prosto mən vaxtımız getməsin deyə düzəltim. Evdə yoxlayarsın onu, fərqi yoxdur. Məsələ transparent olub olmamağıdır. Yəni, üzərini örtüb-örtməməkdir. Bildin, Amir? Aydın da, aydın. Okey. İndi qayıdım əvvəlki yerimizə. Sonra burada crop əmri var. Yoldaşlar, crop əmri nə funksiyadadır? Mən sizə deyim. Deməli, bir dənə fragment seçirəm. Bir dənə fragment seçirəm. Və bu crop düyməsini sıxıram. Siz yəqin ki, bu crop əmrini də telefonlarda, müəyyən proqramlarda da müşahidə eləmiş olarsınız və ya hansısa bir proqramda
belə deyək də şəkil yerləşdirəndə deyir krop elə yerləşmir filan. Krop eləyəndə görün nə edəcək. Ancaq bu şəklin içindən ancaq bu hissəni mənim üçün saxlayacaq. Bak krop eləyirəm. Bu şəkildə yalnız həmin yeri mənim üçün saxladı. Yalnız həmin yeri mənim üçün saxladı. Ctrl Z eləyim. Burada resize var. Bu resize ölçüləri dəyişdirmək üçündür. Mən resize'a klikləyirəm. Burada deməli ölçüləri dəyişdirmək üçün bizə belə bir pəncərə açır. Bu pəncərədə deməli faiz olaraq, faiz ölçüsü olaraq, percentage faizdir. Qiymətlər təyin edə bilərsən. Bir də piksel olaraq ölçüləri dəyişdirə bilərsən. Misal üçün mən buraya yazıram 560. Özü mənə təklif elədi 420-ni. Səbəb bu əmrin aktiv olmağıdır. İndi dəyişdirmədən OK deyirəm. Siz fikir verdinizsə, o təsvirin ölçülərini biz dəyişdirdik. O təsvirin ölçülərini biz dəyişdirdik. Təbii ki, biz bu əmri yığışdırsaq birbaşa, misal üçün 780-ın, görsən özü yazmadı, 360-a. Okay. Bu qaydada şəkli yerləşdirə bilək. Yəni, o komanda bizə özü təklif edir ki, bu olsa, horizontalı bu qədər olsa, vertikalı da bu qədər olmalıdır. Belə olsa daha yaxşı olur. Bir də yoldaşlar, aşağıda degree var. Yəni, müəyyən bucaq altında horizontal və vertikal formada şəkli əyməyə imkan verir. Yəni, bu şəkli mən biraz belə eləyim. İndi baxın. Horizontal olaraq mən bunu 45 dərəcə əyəcəm. Okey deyirəm. Siz fikir verirsə, şəkli 45 dərəcə əydi. 45 dərəcə əydi. Və Ctrl Z eləyim. Və burada deməli vertikal olaraq da əyə bilərik. Misalsın 45 deyək. Vertikal olaraq əyəndə isə bu formaya şəkli salmış olur. Amma ümumi olaraq biz şəkli döndərmək istəsək, Burada rotate əmri qoyublar. Misalsın rotate right, yəni 90 dərəcə sağa aşırtmaq istəsəm bu şəkli. Bu qaydada mən şəkli 90 dərəcə sağa aşırtmış olaram. Və ya burada flip horizontal var. Sizdə nə edir bu? Güzgü kimi əks elətdirdi də sanki. Güzgü kimi əks elətdirir, baxın. Biz burada bu qaydada, misal üçün, 180 dərəcə çevirə bilərik və s. Yəni, çevirmək üçün istifadə olunur. Rotate əmri çevirmək üçün istifadə olunur. Mən bir dənə Ctrl A delete edim. Ctrl A elədim, seçdim və sildim. Sonra burada belə bir komanda var. Bu komanda qələmdir. Deməli, biz clipboard-dan danışdıq, image-dən danışdıq. İndi gəlirik tools-a. Tools alətlər deməkdir. Və bu qələmdir. Qələmi seçirəm. Gəlirəm burada, başlayıram yazmağa. Bu qələmin belə deyək, qalınlığını buradan size deyilən yerdən təyin edə bilərəm. Məsələn, buradan bu qaydada seçdim və qalınlığını artırıb azalda bilərəm. Həmsinin bu color 1 və color 2 var. Bu color 1 demək olar ki, qələm üçün, kontur xətləri üçün istifadə olunur. Məsələn, qırmızı deyib burada bunun rəngini də dəyişdirə bilərəm. Aydındır, burada bunun rəngini də dəyişdirə bilərəm. Təzədən Ctrl A deyib delete deyirəm. Sonra burada belə bir əmr var. Fill with color əmridir. Bunun üçün biz nə etməliyik? Deməli, belə bir qələmlə belə bir şey çəkirəm. Gəlin, qara eləyək. Qələmlə belə bir şey çəkirəm. Bir dənə bura düzbucaqlı da deyil. Nədirsə bilmədim. Bir tər bir şey çəkdik. Bir dənə də həmin bir şeydən çəkirəm. Deməli, bu komandanı seçdim və gəldim buradan, deyəlim ki, belə bir rəng seçdim. Bunun daxilində mouse-un sol düyməsini klikləyirəm. Müşahidə elədirsə, onun içindəki hər yeri rənglədi. Lore dildə deysəm, sanki kontur xətlərini tanıyır. Yəni, rəngli. Gəl, gör ki, burada xətlər var və bu qapanıb. Bunun daxilini rəngləyir ancaq. Digər başqa bir rəng seçib, bu birisinə də klikləsəm, onu da daxilini eləyir. Və bir başqa rəng seçib, ümumiyyətlə boş bir sahədə vursam, bütövlükdə rənglənmiş hesab olmur. Bütövlükdə rəngləmiş hesab olunur. Yəni, bu komandanın funksiyası budur. Bu komandanın funksiyası budur. Belə, bunlar Ctrl Z eləyək. Belə qalsınlar. Sonra burada yoldaşlar, A yazılmış yer nə üçündür? Bu A. Buna klikləyirəm və bura vururam. Mətnləri daxil eləmək üçün istifadə olunur. Mən bura yazıram Master nömrə 1 informatika
Deməli, bu görürsünüz ki, burada belə bir qutu kimi gətirib və bu mətnləri daxil edən kimi burada home view bir dənə də text deyə bir köməkçi lent tabı gətirir. Biz buradan onun ölçülərini dəyişdirə bilərik, qalını olub olmamağı, italik olub olmamağı, altdan xəttin çəkilməyi, üzərindən xəttin çəkilməyi və s. bu kimi əməliyyatları, rəngləri təyin edə bilərik. Hətta burada transparent məsələsi yenə var. Baxın, bu belə deyək, biz bu obyekti bu yazının üzərinə gətirəndə evi ki, üzərini örtmür. Amma digər seçimi seçib gətirsək, onun üzərini örtmüş olur. Fikir versin uşaqlar. Bayaqçı məsələdir. Transparent, yəni üzərini örtmür də. Arxa fonu olmur. Sanki belə başa düşün. Amma digər seçimi qoyanda onun arxa fonu var və onun üzərini örtür. Belə. Hə, deməli, mən bura yazı yazdım. Gəlin, rəngini də hətta dəyişdirək. Belə bir şey qoyaq. Və mən bu yazını yazıb yekunladıqdan sonra kənara bir yerə klikləsəm, artıq o yazı o təsvirin üzərinə düşmüş sayılır və biz onu təzdən editləyə bilmirik. Gərək ki, biz yəni yazmışıqsa və salam, onu editləmək olmur. Gərək onu mən silib. Yəni, başqa cür mümkün deyil. Editləmək üçün A-ya vurub təzə vuranda təzdə yazı yeri açır. Həmin yazını editləmək olmur. Sonra burada deməli, tozan var. Tozan, deməli, yəni arxa fonu rəngliyək, bayaq ki, rəngdən. Okey, burada boşluqlar var. Bu boşluqları da doldura bilsəm. Qəşəng olar. Bir dəqiqə. Bunları da doldurum. Deməli, yoldaşlar, belə bir şey deyəcəm. Seçirəm bu pozanı. Seçirəm bu pozanı. Bu pozanın funksiyası nədir? Təbii ki, müəyyən yazını seçirəm. Gəlin bir dənə, bura təzindən bir... Aha. Niyə üst-üstə yazır? Çünki rəngi dəyişdirməliyik. Yazaq bura salam 1-2-3. Salam 1-2-3. Deyəlim ki, bu pozanla seçdim pozanı. Buradan qalınlığını filan təyin elədik. Ki, nə ölçüdə pozacaq. Gəlirəm bunun üzərindən. Pozuram bunu. Pozuram bunu. Bu qaydada pozma əməliyyatını icra edə bilərsiniz. Mausun sol düyməsi ilə pozuruz. Pozmaq sanki, yəni bunun arxa fonu əvvəlcə ağ idi da, gətirir o arxa fona. Həmin, baxın, bu pozanda ağ rəngin gəlməsini təyin edək ki, bu kolor 2-dir. Mən birdən qara rəngdə poz, yəni pozanda qara ortaya çıxsın demək istəyirsənsə, onda gərək biz burada kolor 2-yə qara rəng seçsə. İndi mən pozmağa başlasam, yoldaşlar, fikir verin, qara rəngdən pozmağa başlayır. Qara rənglə pozmağa başlayır. Yəni, bir növ belə düşünə bilərsiniz ki, bu kolor bir qələm üçündür. Ona foreground kolor deyilər. Digər isə background kolor üçündür. Yəni, mən burada qara rənglə pozmağa başlaya bilirəm. Bax, bu hesabına. Həmsinin bir dənə də sizə belə bir şey deyib. Baxın, mən qələmi seçirəm. Mən qələmi seçirəm. Qələmlə başlayıram nəsə yazmağa. Təbii ki, yazanda mausun sol düyməsindən yazırıq. Mən qələmdə qala-qala mausun sağ düyməsi ilə hərəkət elətdirsəm, o başlayır pozmağa. Görsünüz, qara rənglə eləyir. Yadınızda qalsın. Qələmlə mausun sol düyməsi ilə yazırsa, sağ düyməsi ilə biz pozma əməliyyatını icra eləyirik. Deməli, daha sonra burada ümid edirəm ki, başa düşdünüz bunları da. Sonra burada color picker var. Rəng təyin eləyəndir. Tutaq ki, bizdə nəsə rəngləyəcəyik və həmin yerin sırf, burada indi yaşıl deyək də buna, bu rəngdə olmağını istəyirik və o rəngi buradan əldə eləyə bilmirik. Onun üçün biz nə edirik? Gəlirik bu color picker düyməsini sıxırıq və burada görsün qırmızıdır da color picker. Gəlirəm, bunu seçəndən sonra bu yaşılı yerə vururam. Həmin o kolor biri, həmin orada rəng nədirsə o rənglə eləyir. Və mən sonra bunu bu qaydada rəngləyə bilirəm. Tamı-tamına eyni rənglə. Yəni, rəngi seçmək üçün istifadə olunur. Rəng seçici deyək. Sonra burada magnifier var. Magnifier nə üçündür? Sıxıram buna. Belə bir, yəqin ki, müşahidə edir ki, düz bıcaqlı ortaya çıxır. Mausun sol düyməsindən yaxınlaşdırma olar, sağ düyməsindən uzaqlaşdırma olar. Həmçinin siz müşahidə edə bilərsiniz ki, mən bu lupa ilə yaxınlaşdırıb uzaqlaşdırdıqda vəziyyət sətrin sağ tərəfində proqram pəncərəsinin miqyası artıb azalır. Baxın, müşahidə edin, artıb azalır. Bunu göstərmişkən, elə müşahidə eləmək olar ki, burada minimum və maksimum
ölçülər nə qədərdir? Siz baxa bilərsiniz ki, biz bunu artırırıq maksimum 800%, minimum 12,5%. Yəni biz bunu bu qaydada minimum 12,5, maksimum 800 eləyə bilərik. Belə. İndi mən bunların hamısını kontrol A delet eləyim. Arxa fonu da deməli bizə dəqiqə arxa fonu da ağ eləyək. Okay. Burada indi gəlir bizdə brushes, yəni fırçalar. Deməli müxtəlif növ fırçalar var. Bir dənə yaşıl rəng seçirəm. Buradan birinci fırçanı seçirəm. Baxaq görək bu necə işləyir. Bunu da ölçülərini böyüdək biraz. Ha, okay. Bir dəqiqə. Buralar. Okay. Yox, niyə yaşıl rəng elədim ki? Mən bunların hamısını əslində ağ eləməliyəm. Buradan deməli fırçanı seçirəm və baxaq görə bu birinci fırça necə işləyir. Baxıram. Okay. Baxıram. Normal adı bildiyimiz fırçadır. Buradan ölçüsünü qalınlaşdıraq. Normal adı bildiyimiz fırçadır. Biz hansısa bir fragmenti bundan rəngləyə bilərik. Keçirəm digərini. Keçirəm buna. İki dənə. Bununla, yəni ikinci ilə üçüncü bir-birini oxşayır. Bir qədər yaxınlaşdıram. Siz müşahidə eləyəsiniz ki, burada bu fırça necə işləyir? İndi baxın. Orada ümid edirəm ki, sağa doğru əyrilmiş mausun göstəricisini görürsünüz. Bu sanki o kitabı oxuyanda o işarələdiyiniz nədir, o flamaster var, ucu nəzik olan. Baxın, o ucu nəzik flamasterdir sanki. Bu istiqamətdə qalın çəkir, bu istiqamətdə belə deyək də nətər deyirlər, nəzik çəkir. Yəni, o ucu beləsinə deyənib onu. Yəni, bu istiqamətdə qalın çəkəcək, amma bu istiqamətlərdə nəzik çəkir. Həmin o flamasterdir. Həmin bu birisi də o flamasterın tərsinə olan istiqamətidir. Yəni, bu qayda da qalın çəkir, bu tərəfə nəzik verir. Yəni, o flamasterların növləridir. Sonra burada belə bir şey var. Bu, yəqin ki, görmüşsünüz, spray yəni funksiyasını. Yəni, spray bizim yəni, püskürtmə. Püskürdərək rəngləməyə imkan verir. Spraydir sanki. Bu qaydada rəngləmə əməliyyatını icra eləmək olar. Ondan sonra burada aşağıda oil brush var. Gəlin, baxaq görə bu oil brush necə işləyir. Deməli, bir dəqiqə kimlərsə deyəsən, qoşulmaq istəyirdi. Okey. Hə, burada oil brush var. Oil brush. Oil brush nə iş görür? Baxın, bu qaydada çəkirəm. Çəkirəm. Rəngləyirik. Bu qaydada rəngləyirik. Və bitdi. Müşahidə elədiniz, bitdi. Sanki, nə deyirlər, deyəlim ki, bir divarı boyamaq istəyirik və əlimizdə fırça var. Başlayırıq fırçalamağa, fırçaladıq, fırçaladıq və bitdi. Təzdən nətər deyək, batırmaq lazımdır ki, o rəngə təzdən o fırçalaya bilsin. Təzdən o fırçalaya bilsin. Bunun funksiyası budur, yəni, bu qaydada işləmə qaydası. Sonra burada belə bir krayon deyilən fırça var. Deməli, bu fırça da bu qaydada rəngləmək üçündür. Bir balada fərqlənir. Bu, amma bitənlərdən deyil, bu axıra qədər rəngləyə bilir. Sonra burada belə bir nə deyək, fırça var. Bu fırçanın funksiyası nədir? Eyni hissədən keçəndə daha da tüntləşdirir. Fikir verirsiniz, eyni yeri rəngləyəndə daha da tüntləşdirmə funksiyasındadır. Və burada sadə bir karandaş var. Bu karandaş necə işləyir? Baxın, belədir əslində. Yəni, bildiyiniz karandaşdır. Eyni yeri mən dəfələrlə belə eləsəm, normal bir həmin o yaxın rəngi əldə eləmiş olur. Karandaşdır bu. Karandaş. Və nəhayət burada sonuncu fırçamız bu qaydada işləyir. Deməli, bu da yağlı boya kimidir. Amma indi baxın, yuxarıdan aşağıya gətirirəm. Gətirirəm sanki yuxarıdan aşağıya və davam elətdirə bu qaydada. Bu da bitəcək haradasa. Bu da haradasa bitəcək. Amma müşahidə eləyə bilərsiniz ki, tüntdən başladı, gəldi və solğunlaşmağa başladı və bitdi. Yəni, bu qaydadadır. Rəngləyirsən, rəngləyirsən, bəyax kimi bitir. Rəngləyirsən, rəngləyirsən, bitir. Bu qaydadadır. Bu fırçaların hamısında burada tətbiq edib yoxlaya bilərsiniz. Bunların hamısını seçirəm, delete deyirəm və arxa fonu yenidən ağ rəng eləyirəm və davam eləyirəm. Burada shapes deyilən yerdə figurları biz
müəyyən fiqurlar yarada bilərik. Bu fiqurlar budur. İmtihanlarda belə bir sual formaları mövcuddur ki, bu hissədə hansı fiqur yoxdur? O anlamda siz bilməlisiniz ki, nə bilim, üç bıcaq var, ürək çəkmə olur, sağa, sola, yuxarı, aşağı oxlar var, düz bıcaqlı var, ellips var, nə bilim, düz xətt var, əyri xətt var və s. vilaxır. Gəlin, bir ulduz çəkək burada. Aha, rəngini düz təyin eləməmişik. Qırmızı rəngli yox, belə bir rəngdə ulduz çəkək. Bu ulduzu buradan çəkdik və onun yanında olan iki dənə komanda var. Bu iki komanda biri on daxili və biri də kənar xətləri üçün nəzərdə tutulub. Gəlin, baxaq, burada nə edə bilərik? Bu, əvvəlcədən fırçalar var idi. Həmin fırçaların növlərini biz buradan dəyişdirə bilərik. Misal üçün, oil deyək və daxilini də rəngləmək üçün əvvəlcə gəlin onun daxili rəngi üçün seçək bir şey buradan. Misal üçün, bu, elə bu rəngin özü olsun və daxilini rəngləmək üçün bir şey seçək. Misal üçün, oil, buna da oil deyək və natural pencil deyək. Hansı ki, o fırçalarla rənglənib sanki həmin fırçaydı. Belə, siz buradan da yenə də müşahidə edirsiniz ki, bunun biri onun kontur xətləri içindir. Color bir fikir versin, kontur xətləri içindir. Color 2 isə onun daxili xətləri üçün nəzərdə tutulub. Onun daxili, daxili xətləri üçün nəzərdə tutulub. Sonra burada bayaqdan yəqin ki, müşahidə edirsiniz, rəng seçimləri üçün bizə rənglər təqdim olunub. Təbii ki, bəzən biz elə rənglər istəyirik ki, belə deyək də, burada mövcud olmur. Onun üçün burada Edit Color deyilən bir bölmə qoyublar. Edit Color deyəndə belə bir yer ayrılır bizim üçün, belə bir yer açılır. Burada biz öz istədiyimiz rəngləri, çalarları əldə edə bilərik. Burada Red Green Blue modeli var. Yəqin ki, yadınızdadır bu Red Green Blue modeli. Bir də HSL var. HSL bizə belə deyək də, lazım deyil, amma Red Green Blue-dan biz əsas rənglərin kodlarını bilməliyik. Ona görə mən bəzi rənglərin kodlarını sizin üçün xatırlatma edirəm. Deməli, qırmızı rəng üçün 255, 0 və 0 yazmağımız lazım idi ki, biz qırmızını əldə edək. Yəni, red-ə 255, qırınə 0, blue-ya 0 yazsaq, qırmızını əldə edirik. 0, 255, 0 bizdə yaşıl rəngi verirdi, yadınızdadırsa. 0, 0, 255 bizdə göy rəngi verirdi, yadınızdadırsa. Hər birinin 255-i bizdə ağ rəngi verirdi. Hər birinin 0-ı bizdə nə adlanırdı? Rəngsizlik adlanırdı. Həmin onu buradan da əldə eləmək olur. Bunu tam yuxarı, hamısı 255-i ağdır. Ən aşağısı, yəni rəngin olmamağı qara hesab olunur. Hətta yadınızdadırsa, CMYK modelinin də kodlarını biz buradan əldə edirdik. 255-255-0 sarı rəngin kodudur. 255-0-255 magentadır və 0-255-255 siyanın kodu hesab olur. Belə, bu hissəyilə işimiz bitdi. İndi mən gəlirəm view-ya. Deməli, yoldaşlar, view-da zoom in, zoom out var. Yəni, mən buranı silim və bura bir dənə şəkil əlavə edeyim. Kompüterimizdən bir şəkil gətirək. Save. Deməli, bu zoom in-in funksiyası nədir? Miqyası artırıb azaltmaq üçün. Deməli, miqyası artırırıq. Bu qaydada miqyası artırır. Təbii ki, 800-dən çox artıra bilmir, bayaq gördüyümüz üzəri. Zoom out-dan da geriyə qaytarırıq miqyasımızı. Burada bir 100% yazılan bir ifadə var. Bu nədir? Miqyası birbaşa 100%-ə geri döndərir. Birbaşa 100%. Sonra bu view-da show or hide-da, deməli, xətkeşi ekrana gətirib aparmaq üçün olan düymə var. Yəni, xətt keşi gizlədib göstərmək üçün olan düymə var. Daha sonra grid lines var. Tor xətlərini bura gətirib gizlətmək üçün istifadə olunur. Gəlin, mən açıq digər bir paint-də tor xətlərini istifadə edeyim. Siz baxasınız. Tor xətlərini ekrana gətirmək və onu gizlətmək üçün istifadə olunur. Və burada bizə dəqiqə belə edək. Onu da bağlayayım. Okey. Və burada və burada vəziyyət sətrini gizlətmək üçün olan düymə var. Mən bu düyməni yığışdıranda aşağıda burada bir vəziyyət sətri var. O yoxa çıxır. Təzədən bərpa eləyəndə o vəziyyət sətri bərpa olunur. Bunun da funksiyası odur. Sonra
Burada full screen əmri var. Full screen. Full screen bizim təsviri bütün ekranda göstərmək üçün istifadə olunur. Və burada thumbnail var. Şəkilin miqyasını artırdıqda belə deyəlim ki, biz miqyası artırdıq. Thumbnail vasitəsilə ora burada bizə kiçik bir pəncərə çıxardır. Bu pəncərədən biz şəklimizə yenidən baxa bilirik. Thumbnail-ın funksiyası da budur. Belə. Bir də burada bizim aşağıda bir dəqiqə mən bunu buradan yuxarıya qaldırım. Mən yuxarıya qaldırım. Hə. Burada aşağıda bizim vəziyyət sətrimiz vardı. Dediyimiz kimi burada miqyası artırıb azaldan hissə var. Sonra burada şəklin ölçüsünü göstərən hissə var. Daha sonra təsvirin piksellərinin bizə göstərən hissə var. Yəni üfüqi və şaquli nöqtələri göstərən yer var. Və bir dənə də burada belə bir hissə var. Hal-hazırda burada heç nə nümayiş olunmur. Mən burada kontrol alt delete edeyim. Burada bir figür çəkəcəm. Siz buradan görə bilərsiniz həmin figurun ölçülərini. Yəni mən onu artırıb azaldanda figurun ölçülərini dəyişdirir. Bu ümumi şəklin ölçüsüdür. Və sol tərəfdə mən deməli mouse-un göstəricisini ekranda dəyişdirdikdə bu tərəf olur. Ekranda dəyişdirdikdə orada görürsüz koordinat, yəni ekrandakı hansı koordinatda olduğunu göstərir. Deməli x və y koordinatlarıdır o. Mən bu göstəricini deməli yaxşı oradan yoxlamadım. Sola tərəf çəkirəm. 2 sadəcə bunu tutmaq çox qəliz məsələdir ki, o 0 nöqtədir. Yəni bu tərəfə gətirdikdə x azalır. Yuxarıya apardıqda bunu da mən belə eləyim. Onu da belə eləyim buradan görəsiz. Deməli bu sola gətirdikdə 0 yazması lazımdır və həmin qaydada yuxarıya apardıqda tam bax bu hissə mən tutaq 0 0 nöqtəsi adlanır. Bizdən soruşa bilər ki, koordinat başlanğıcı, yəni burada hardadır? Biz deyəcəyik ekranın sol yuxarı küncündə yerləşir koordinat başlanğıcı. Belə. Bu da oldu bizim Paint proqramımız. Belə.